Sərhəd müharibəsi başlayan ilk günlərdən yedəbəy birlik qrupu əskərlərə, əskər ailələrinə dəstək olmağa başladılar. 44 gün ərzində isti yorğan, döşək kimi əllərindən gələnləri etdilər. Eyni zamanda bir çox kəndlərdə əskər ailələrinə davamlı dəstək oldular. Şəhid ailələrinə, qazilərimizə dəstək oldular. Qrupda olan insanların birçoğu bir-birlərini tanımasa da, vətənin onlara ehtiyacını hiss edərək əskərimizin və dövlətimizin yanında hər zaman yer aldılar. Gözü arxada olmayan əskərin, pilləsi düşmənin alınanda olar dedilər və hər əskər ailəsinə dəstək olmağa çalışdılar. Vətənə canımızı fəda edədilər və əllərindən gələn dəstəyi verdilər. Bundan başqa qrup üzübləri könüllü olaraq döyüşə hazır olduqlarını, bu yolda canlarını verməyə hazır olduqlarını dəfələrlə bildirdilər. Bütün bunlardan başqa xəstə insanlarımızı, müalicə ehtiyacı olan körpələrimizi də unutmadılar. Azərbaycanın hansı bölgəsindən aslı olmeyərək onlara onun müraciətlərinə biganə qalmadılar və hər birinə dəstək oldular. Tanımadıkları görmedikleri insanlara dəstək olaraq insanlığın ölmədiyini sübut etdilər. Qedəbəy birlik WhatsApp qrupunun hazırda 96 üzvünün hər birinin adını çəkmək imkanlarımız məhdud olduğu üçün istər pandemiyə dövründə, istərsədə 44 günlük müqəddəs Qarabağ müharibəsi zamanı ölkəmizə, ordumuza, müharibədən zərər çəkən soydaşlarımıza, yardığına səlğəməyən dostlarımızın hər birini isə minnətdarlıqla anır. İsmail Qəşəmoğlu Abbasov, Qedəbəy birlik qrupunun ağsaqqalı. Məmmədov Elvin Arzuoğlu Gədəbəy birlik qrupunun yaradıcısı Kazımov Sakit Faiq oğlu. Gədəbəy birlik qrupunun yaradıcısı. Məsimov Kamran qrupun admini. İş adamı Söyüdlü kəndi. Əsənov Şakir Məmməd oğlu. İş adamı Söyüdlü kəndi. İbrahimov Sərxan Fəzail oğlu. İş adamı Söyüdlü kəndi. Əskərov Ramin Ramiz oğlu. İş adamı Karalovka kəndi. Allahverdiyev Natiq Mehmanoğlu. İş adamı Söyüdlü kəndi. Əskərov Talih İlham oğlu. İş adamı Qumlu kəndi. Qurbanov Samir Cəmir oğlu, iş adamı Söyüdlük kəndi. Abdullayev Asif Məlik oğlu, iş adamı Söyüdlük kəndi. Ələkbərov Bəxtiyar İlqaroğlu, iş adamı Söyüdlük kəndi. Cabbarov Rəşad Yusif oğlu, iş adamı Arıxdam kəndi. Əskərov Nurlan, qrupun fəal üzvü, iş adamı Söyüdlük kəndi. Əskərov Davud yaxın oğlu iş adamı, İlyasov Mehdi Cəbrayil oğlu, iş adamı və qrupun gedib-gədə təmsilçisi. Qabil Sabir oğlu, iş adamı Karilovka kəndi. Əl Məmmədov Cavid Polad oğlu İşadamlı Söyüdlü kəndini. Məmmədov Vüsal Aslan oğlu İşadamlı Söyüdlü kəndindən. Abdullayev Cavid Həmidov oğlu, müğəenni qrupun Bakıda təşkilatçısı, Üstəməliyev kəndindən. Nurlan Rafiq oğlu İşadamlı Söyüdlü kəndindən. Şükrü Ramiz oğlu İşadamlı Söyüdlü kəndindən. Etibar Məstanoğlu, İşadamlı Söyüdlü Xeyirxah qrupunun admini. Təbriz Nüsrət oğlu Məmmədov İşadamlı Söyüdlü kəndindən. Babək Mübariz oğlu Əskər İşadamı Qaradaq kəndindən. Məmmədov Ruslan Vahid oğlu İşadamı Söyüdlü kəndindən. Abbasov Eldəniz Ramiz oğlu İşadamı Slavyanka kəndindən. Həsanov Elməddin Bayram oğlu Arıxdam kəndi işadamı. Nətöv Raqib Saleh oğlu Slavyanka kəndi işadamı. Abbasov Elnur İsmail oğlu Karalovka kəndi işadamı. Məmmədov Zahid Əli oğlu Söyüdlü kəndi işadamı. İskəndərov Musa Şadman oğlu Arıxdam kəndi işadamı. Ruslan Biləndər oğlu Söyüdlü kəndi işadamı. Məmməd Əliyev Elnur Zəhmət kəndi iş adamı. Məmmədov Fahir Məmməd oğlu Söyüdlü kəndi iş adamı. Yusif Əli oğlu Qədəbəy rayonu iş adamı. Məmmədov İlqar Hüseynov oğlu Söyüdlü kəndi iş adamı. Məmmədov İlkin Arzu oğlu Qaradağ kəndi iş adamı. Elnar İsayev Qarambırad kəndi iş adamı. Həsənov Xalət Bayram oğlu Arıxdam kəndi iş adamı. Anar Vidad oğlu Qaradağ kəndi iş adamı. Nazim Ədil oğlu Söyüdlü kəndi iş adamı. Sakit Talıboğlu Söyüddə kəndi iş adamı. Ramim Biləndər oğlu Söyüddə kəndi iş adamı. Zəhman Səyəf oğlu Söyüddə kəndi iş adamı. Asif Hövhən oğlu Qumlu kəndi iş adamı. Səfər Fidayır exactly. oğlu Düzyurtd kəndi iş adamı. Teymur Hüseyn oğlu Söyüddə kəndi iş adamı. Əzrək Elçin oğlu Söyüddə kəndi iş adamı. Babək Elçin oğlu Söyüddə kəndi iş adamı. Şirinov Ruslan Mübariz oğlu Arıxdam kəndi iş adamı. Tahir Qabil oğlu Kaminteri kəndi iş adamı. Amin Feyruzoğlu Söyüdlü kəndi iş adamı. Hüseynov Mahir Söyüdlü kəndi iş adamı. Bağırov Təhməz Söyüdlü kəndi iş adamı. Elçin Cəlal oğlu Gedəbəy rayonu iş adamı. Teymur Nuru oğlu Söyüdlü kəndi iş adamı. Üsül Mübariz oğlu Söyüdlü kəndi iş adamı. Babəkəliman oğlu Qumlu kəndi iş adamı. Busan Yaqub oğlu Söyüdlü kəndi iş adamı. Qauf Nəcəf oğlu Söyüdlü kəndi iş adamı. Abbasov eşki Mehmanoğlu Slavyenka kəndi iş adamı. Əliyev Mehman Əhməd oğlu, Gedəbəy rayonu iş adamı. Afiq Allahverdiyev, ictimai fəal, Gedəbəy birlik qrupunun admini, biz WhatsApp qrupunun və Eyni adı fondun rəhbəri. Dadını çəkmədiyimiz neçə-neçə soydaşımızın bu işlərdə fəyallıqları daha qəbarıq görsəndi. Gedəbəy birlik WhatsApp qrupunun üzvləri olan soydaşlarımız orduya yaralı əskirlərə, şəhid ailələrinə, cəbhə boyu ərazilərdə yaşayan, müharibədən zərər çəkən digər sakinlərə, şəhid ailələrinə maddi, humanitar yardımlar göndərməklə yanaşı Aksesimizin dünyaya çatdırılmasında da böyük mütəşəkkərlik və fədakarlıq ortaya qoydu. Özünün xüsünkar təbiəti və əsrarəngiz mənzərlərlə bol və dərəkətli torpaqlara sahib olan Gədəbəy, alimləri ilə də Azərbaycanımızın fəxri yeridir. Azərbaycan Milli Elmlər Akademiyasının müxtəlif üzvü Koşkar Əhmədli, professor Yaqub Məmmədov, Sabir Əliyev və neçə neçə oğulları ilə də Azərbaycan elminin açarıdır Gədəbəy. Elə isə pandemiya dövründə, istərsədə 44 günlük müharibədə gedəbə birlik. WhatsApp qrupunun üzvləri istərsə böyüdükləri torpaqdan, istərsədə bu torpağın yetişdirdiyi yüzlərlə zeytunundan almış olduqları vətənə sədaqət tərbiyəsinə görə təpər və mətanət göstərdilər. Qeyd etmək yerinə düşər ki, qrup üzvləri öz çıxışlarında bildirirlər ki, mövcud Erməni Fərəs dünyaya, Erməni Fərəs qəbələrinə siyasi cəfədə göstərilən güclü müqavimət, Məsnana prezidentin müstəsna xidməti və zəngin dövlətçilik təcrübəsi diplomatik bacarığı sayəsində mümkün oldu. Eyni zamanda burda xalqımızın dilindən, bədənindən eləcə də etək mənsubiyyətindən asılı olmayaraq dövlətimizi və Ali Baş Komandanı dəstəkləməsi xalqımızın döyüş əzmi, vətən sevgisi, güclü vətənpərvərliyi və, və dövlətimizlə sıx birliyi öz sözünü dedi. Hazırda müharibə bitdi. Cəfətdən xeyli yaralı əsgər öz evlərinə qayıdıb. Onların əksəriyyətinin səhhətində ciddi problemləri var. Bildiyiniz kimi, qazi və şəhid ailələrinə yardım üçün Yaşat fondu yaradıldı. Hazırda Gedəbəy birlik WhatsApp qrupunun üzvləri həm fond vasitəsi ilə, həm də fərdi müraciətlər əsasında şəhid və qəzi ailələrinə yardımlarını davam etdirirlər.